Ola bilər dollar qalxar, bundan da hər şeyin qiyməti qalxar, amma pis dollar bizim manatımız ölə bilər. Amma bu səviyyədə saxlasalar nə olar şey, dindərə bir təhər bir civrə dolanır da. Çoxsu Rusiyada işlə bağlı fəaliyyət göstərir və birbaşa Azərbaycan daxil olan valyutanın azalmasına səbəb ola bilər. Birbaşa İrandakı sanksiyalarda Azərbaycanı təsir eləyə bilər. Həmçinin Türkiyədə Azərbaycan çoxlu sayda mallar, paltar və başqa mallar daxil olur və hamısı Azərbaycanı təsir eləyə bilər və bizdə də dollar qalxa bilər. Gördüyünüz kimi marşrutda qiymətlər qalxır, təbii ki, ərzaqlar da qalxacaq. Yəqin ki, təsir eləyəcək, mən belə gördüm. Təsir edildiğinde Rusya artık təsir edib. İnşallah yaxşı olar. Ya, əslində Rusya artık təsir edibdir. Yəni belə deyək, avtobusların gediş haqqısı qalxıb, metro qalxıb, benzin qalxıb. Yəni ki, təbii ki, manata təsiri çoxdur. Həmişə özümüz görmüşdə yaşayıb, dollar qalxdıqca bizim produkt da qalxır, hər bir şey qalxır. Yəqin ki, qalxacaq. Deyirlər, yanvara yaxın qalxmalıdır, amma yəqin manat ucuzlaşacaq elə yəqin ki. Mən belə başqa cürə heç ola bilməz, mən belə fikirləşirəm. Azərbaycana heç bir aidiyyəti yoxdur. Burada hər bir ölkə öz gəlirini, yəni gəlirində çıxışını özü öz büdcəsinə görə nəzərə alır. Bir də ölkəmizin özünün sərvəti var. Həmin sərvətlər bu xalqın özünə yetir ki, heç hara, nəinki Rusiya, Türkiyə, heç Amerikada dolların yuxarı qalxması Azərbaycanın maddi sərvətinə görə heç bir maddiyyatına dəxli yoxdur. Zəngin ölkədir, dövlət xalqına düzgün xərcləsə, hər şey normaldır.